Öz uğurlu işarənizi seçin. 28 aprel saat 20:00. Beynəlxalq müsabiqələr laureatı bəstəkar piyanoçu Tural Məmmədli və onun Etnoklass orkestrinin işarə adlı solo konserti. Xoreoqraflar İsmail Məmmədzadə və Günay Muradi. Ünvan Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Mərkəzi. Biletləri şəhərimizin kassalarından və iTicket.az saytından əldə edə bilərsiniz. Tələsin, bu tam fərqli konsert olacaq.